Təxminən bir 30 il, 30, 32 ildir sənətdədir. Və deyir ki, mən heç cürə parlaya bilmirəm, qabağa çıxa bilmirəm. Çünki mənə mane olan insanlar var və hətta bizdə onun köhnə görüntüləri var. İstəyirəm o görüntüləri bir görəsiniz. Əskərlər qarşısında. Bu sizsiniz, deyilmi? Biz tapdıq bunu. Siz bura gəlib görəndən sonra mən bir araşdırma etdim. Orta məktəbdə oxuduğunuz zaman. Müharibənin ən qızğın vaxtlarında siz getmisiniz. Və söyləyir ki, nə zaman kimə üz açdımsa, əl açdımsa ki, dəstək olmağa və başqa-başqa məqamlar çıxdı ortaya. Nə çıxdı ortaya, məsələn? Sənət adamlarının çoxunun yanına getmişəm. Elə sizə dediyim... Bəli, tanıdığımız adamlar. Elə deyiblər, ona... İş adamları, mən nə deyirdilər, yəqin məsələn, ki, mən iş adamları edirdilər? Tanıdığım adamın yanına gedər. Məsələn, Zahar müəllimi tanıyıram, deyirəm, Zahar müəllim, mənə kömək eləyəm, söz verir ki, kömək edərəm. Sonra onun, o sözün altında başqa şeylər. Mən də ailəliyəm, üç evladım var, Allah olmayanlara qismət eləsin. Mənim gözəl ailəm, balalarım var. Mən sənət istəyirəm, mən əylənmək istəmirəm ki. Əylənmək istəsəm burada mən sizdən imdad diləyirəm ki. Yəni, hansı qapıya gedirsinizsə, sizə... nə oldu, Bəsxan? Vəkilimizlə danışırdım. Nəyə deyirdiniz, deyindi? Özümüzə aid söyləyirdim. Hə, bura aid deyildi? Yox. Oğlan barədə soruşurdum. Doğrudan? Aha. Yəni ki, deyək ki... Doğru təkliflər olmur sizə qarşı və siz də bunu qəbul etmirsiniz, sənətdə olmaq istəyirəm deyirsiniz. Səsimi bəyənməyən deyim ki, yoxdur, yox, bəyənirlər. Məsələn, sənət adamlarından da çoxu deyib ki, məsələn... Niyə çox istəyirsiniz ki, bu sənətdə olmaq? Nədir, bax, sizi bura dartan? Nə bilim, mən uşaqlıqdan Allah elə bil mənə verigirdi, bilmirəm. Mən də ən... Anamın, atamın ən böyük arzusudur ki, mən efirdə müğənni kimi parayım, amma onlar görmədi. Belə pis çıxmasına, mən bilmək istəyirəm. 45 yaşım var. Qadın kişi hamımızın yaşım, deyirlər qadından yaş soruşmazlar, amma boş sözdür. 46 yaşım var, yaşımı nəyə gizlədirəm. Amma mən 8 sinifdən sənətdəyəm. 45. 45 də, 45. Valla, 45 yaşa qədər sənətdə artıq hər şey, belə çox şeylər edirsən, 70% işvi görürsən. Eləyənlər var. 80% işimi görürsən. Bəsli xanım, eləyənlər çoxdur. Dolayısı yollarla gəlib çıxan, parlayanlar çoxdur. Mən o dolayısı yollar mənim üçün lazım deyil axı. Dolayısı mən o barədə deyə bilmərəm. İndi efirləri açırsan, o qədər səsi olmayanlar, o qədər səhət danışığını bilməyənlər, o qədər geyimin bilməyənlər, sənət adamlar var. Bəyəm, siz görmürsünüz onu. Çox bir ciddi tam oldu. Yaxşı müğənnilərin də adını elə batıran o müğənniciklərdir də. Bunu efir rəhbərləri görmür bəyə. Mənim pulum yoxdursa, mən niyə görə səsimə görə pul verməliyəm ki? İnsan hər zaman həm də onda bədbəxt olur ki, içində olan istedadını realizə eləyə bilmir. Sən bu sözləri mərkəsən 25 yaşında desəydin. Mən demədim, həmişə abrımı gözlədim, həyamı gözlədim. Ona, nə bilim, qadınlığımı gözlədim. Amma indi baxıram ki, gələ bu sənətdə biraz... Nətər demək, öz sözüyü bilməyəsən, ona geyməyi bilməyəsən. O indi belədir, qızın adı nədir? Onlara baxanda mən əsəb keçirdirəm. Bu indi belədir, mənim əzizim. Amma bizim vaxtımızda belə şeylər yox idi. Mən özüm oxutar 72-73. Mən ailə həyatı qırdım, 17 il ailəmə həsr elədim, uşaqlarımı həsr elədim. Mən sənə söz verirəm. Səni önümüzdəki həftələrin birində Zaharla Günaydına dəvət eləyəcəm. Mahnılarını da gətir, sənə mən dəstək olacağım. Zaten mən göydə Allah Sənin